sizlərlə azadlıq və müstəqillik arzusu ilə yaşayan Azərbaycan xalqı 1918-ci ilin 28 may günündə öz arzusuna govuşaraq şərqin ilk demokratik respublikası Azərbaycan Xalq Cümhuriyyətini yaratdı. Respublikamızın hər yerində təntənəli şəkildə qeyd olunan, öyrənilən, yenidən yaşanan və ölməzlik qazanan 28 may Respublik günü Azərbaycan Xalq Respublikasının əsasının qoyulduğu gündür. Həmdəzə, azadlıq və müstəqillik tarixinə qızıl həftələrlə hək edilmiş 1918-ci il 28 may tarixi hər bir Azərbaycan vətəndaşının milli qürur hiss etdiyi bir gündür. Azərbaycan xalqının həyatının bütün sahələrində baş verən dincəliş Müstəqil müasir Azərbaycan dövlətinin memarı Ulu öndər Heydər Əliyevin adı ilə bağlıdır. Müasir müstəqil Azərbaycan dövlətinin qurucusu kimi milli dövlətçiliyimizin ideya əsasını bəxş edən Heydər Əliyevdir. Bütün mənalı həyatını öz халqına bəxş edib. Ulu öndərin qurucusu olduğu müstəqil Azərbaycan itdikcə daha dərinləşəcək, qurucusunun adına əbədi olaraq qəşədiləcəkdir. Müstəqilliyin möhkəmləndirilməsi istiqamətində görülən işlər və atılan məqsədyönlü addımlar Azərbaycanın bu günki uğurlarının ən etibarlı təməlidir. Fəxr orumuz, and yerimiz, mənliyimiz, bütövlüyümüz olan vətən Azərbaycan. Demokratik və müstəqil ölkə, günü gündən ucalan və çiçəklənən vətən Azərbaycan. Respublika günün mübarək ©